Salam dəyərli tamaşaçılar, Səs Televiziyasında gündəmə işlə qarşınızdayıq. Studiyamızın bugünkü qonağı siyasi elmlər doktoru, Profesor Elman Nəsirlidir. Elman mənim, xoş gəldin. Xoş gəldin. Elman mənim, bugünün mövzusu Rusiya-Azərbaycan münasibətləridir. Eyni zamanda biz digər məsələlərə toxunacaq. Birinci sualım bundan ibarətdir ki, Sergey Lavrovun Ermənistana səfəri zamanı Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində danışıqlar aparıldığı bildirilir. Bununla bağlı sizin hər hansı bir şərhiniz var mı? Əvvəla sizin o birinci qoyduğunuz məsələ, yəni Azərbaycan-Rusiya münasibətləri, qeyd edim ki, münasibətlərimiz həm iki tərəfli formatda, həm də çox tərəfli formatda, yəni strateji tərəfdaşlı münasibətlərdir. Və bu günlər həm siyasi dialoq, həm iqtisadi ticarət əlaqələri, eyni zamanda humanitar sferada əlaqələrimizin çox yüksək inkişaf tempi qorunub saxlamaqdadır. Və konkret sualınız isə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun gözlənilmədən yeri gəlmişkən, bu səfər haqqında səfər başdan məqama dək heç bir məlumat yox idi. Yəni, noyabr ayının 9-da gözlənilmədən Ermənistana səfər etməsi təbii ki, çox sayılı suallar doğurdu. Əvvəla ona görə suallar daha çox meydana gəldi ki, bu günləri Rusiya Prezidenti Vladimir Putinin komandasında bəlkə də ən çox üzərinə böyük məsuliyyət düşən və ən böyük aktivlik nümayiş etdirən əgər iki şəxs varsa, onların biri də Sergey Lavrovdur. Və nəzərə alsaq ki, bugün Rusiya qarşı çox ciddi və kəskinləşməkdə olan beynəlxalq sanksiyalar tətbiq olunur. Suriyanı, Rusiya, Suriya ərazisində IŞİD qüvvələrini, terrorçu qüvvələr bombalayır və bu da beynəlxalq aləmdə bir mənalı qarşılamayıb. Rusiyanın Xarici İşlər Nazirinin bugün narahat edən olduqca böyük problemlər mövcuddur və o çox intensiv rejimdə işləyir. Və belə olan vəziyyətdə birdən-birə gözlənilmədən onun Ermənistan səfər etməsi haqqında iki versiya üzərində dayanmaq mümkündür. Ya Ermənistan rəhbərliyi özü çox mühüm bir məsələ ilə bağlı onu dəvət edib ki, təcili gəlsin, ya da ki, elə bir məsələ ortalığa çıxıb ki, bu reallıqda Rusiya Prezidenti Vladimir Putin təcili onu Ermənistana ezam edib. Yəni, əks aldıqda halda onun səfəri haqqında ümumiyyətlə heç bir söhbət yox idi. Nəzərə alsaq ki, sentyabr ayının 1-də Lavrovun Bakıya səfəri olmuşdu. Bu səfər haqqında öncədən məlumat var idi və çox mühüm danışıqlar getdi. Və bu dəfəki səfərdə isə bu səfəri şərtləndirən motivlər nədir? Nədən bu səfər reallaşdı? Mənə elə gəlir ki, bir neçə məsələ daha çox diqqət cəlb edir. Bu ilk növbədə bu oktyabr ayında Avropa İttifaqı Şurası Avropa Komissiyasına tapşırıb ki, ona deməli səlahiyyət verib ki, Ermənistanla hüquqi müstəvidə yenidən danışıqlara başlasın. Yenidən bir çərçivə sazişi imzalanmaqla bağlı danışıqlara başlasın. Yəni Avropa İttifaqı ilə Ermənistan hüquqi müstəvidə yeni əməkdaşlığın əsası qoyulsun. Bu, təbii ki, Rusiyanın ara salan bir məqamdır. Çünki Rusiyanın məhz təzqi ilə Ermənistan Avropa İttifaqı ilə assosiativ sazişlə bağlı sənədi imzalanmaqdan imtina etmişdi. Azad ticarət zonası yaratmağa imtina etmişdi. İndi isə başqa bir müstəvidə yenidən Avropa İttifaqı Ermənistana yaxınlaşmaq əməkdaşlıq xəttini seçib. Bu hesab edirəm ki, rəsmi Moskvanı narahat edən cəhətlərdən biridir. İkincisi isə elə bugünlərdə Ermənistanda NATO həftəsi keçirildi. NATO, Ermənistan münasibətləri, yeni hədəflər, yeni məqsədlər və təxminən bu mövzuda bir konferans da keçirildi. Bunlar da heç şübhəsiz ki, Avropa İttifaqının və NATO-nun Rusiya məlum münasibəti fonunda Ermənistanın rəsmi Yerevanın belə addım atması təbii ki, Moskvada sevinclə qarşılanmayıb. Bu reallıq da var. Və o ki, qaldı Dağlıq Qarabağ münaqişəsində hesab edirəm ki, bu məsələ də bugünlər daha da böyük deməli, diqqətə səbəb olub. Bunun da əsas səbəbi onunla bağlıdır ki, artıq həmsədrlər bəyanatla çıxış ediblər ki, onlar bu ilin sonunda Ermənistan və Azərbaycan prezidentlərinin görüşünü təşkil etmək istəyirlər. Və belə olan vəziyyətdə bu görüşdə bu reallaşarsa, burada Ermənistan hansı mövqedən çıxış edəcək, hansı məsələlər diqqətə saxlanacaq və s. Yəni, müəyyən tövsiyələrini Ermənistana vermək məsələsi də diqqətdə saxlanılan məsələlər sırasındadır. Eyni zamanda hesab edirəm ki, bu səfərdə əsas məqamlardan biri də ola bilər ki, dekabr ayının 6-sında Ermənistanda konstitusiya islahatı ilə bağlı referendum olacaq və bu nöqtəyi nəzərdən də deməli, bu səfərin müəyyən mənada həmin məqamlarla da bağlı danışıqları
diqqətə gətirəcəyinə, müzakirələrin aparılacağına daha fikir söyləmək mümkündür. Əmam, bilirsiniz ki, Rusiya Ermənistanla birgə hava hücumundan müdafiə sistemi yaradacaq. Bununla bağlı Rusiya Prezidenti Vladimir Putin də sərəncam imzaladı. Bunun müsbət və yaxud mənfi cəhətlər Azərbaycan üçün nələr ola bilər? Burada da təbii ki, biz müsbət bir şeydən ümumiyyətlə söhbət edə bilməz. Çünki söhbət Rusiya və Ermənistanın havada müdafiə sistemi ilə bağlı məsələlərdir. Və təbii ki, belə bir addım atılmasına onlar ən azı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində müttəfiq olmalarından irəli gələr yatdıqlarını bəyan edirlər. Amma məsələ ondadır ki, Azərbaycan da ən müasir silahlar alır və eyni zamanda raketlə müdafiə sistemi ilə bağlı silahlarla təchiz olunub və eyni zamanda bu silahların içərisində S-300 Zenit raket komplekslərini də mən qeyd etmək istəyirəm ki, istehsalçı Rusiyada biz onlardan almışıq. Və belə olan təqdirdə təməli raketdən müdafiə sistemi, havadan hava hücumundan müdafiə sistemi ilə bağlı Ermənistan-Rusiya yaxınlaşması təbii ki, Ermənistanın mənafiyinə uyğun bir məsələdir. Amma hər halda Ermənistan tərəfi də, onu himayə edən tərəflər də gərək unutmasınlar ki, Azərbaycanın heç kimi ilə deməli, əslində müharibə aparma niyyəti yoxdur. Azərbaycan müharibə apararsa, o şəraitin diktəsi altında məcbur olur ki, öz torpaqlarında suveren hüquqlarını bərpa etsin, pozulmuş sərhədlərini bərpa etsin. 20% torpağının işğal altındadır. Həmin bu reallığı Azərbaycan nə vaxta kimi dözəcək? Yəni, Azərbaycan müharibəyə başlasa, bu yalnız və yalnız müdafiə xarakterli və ilk növbədə torpaqlarımız üzərində suverenliyimizin bərpası ilə bağlı deməli, müharibə ola bilər. Və başlayacaq təqdirdə bütün məsuliyyət Ermənistanın üzərinə, bütün məsuliyyət onu himayə edən tərəflərin üzərinə, bütün məsuliyyət ATƏT və onun Minsk qrupunun üzərinə və təbii ki, beynəlxalq ictimaiyyətinin üzərinə düşəcək. Əmumən, Azərbaycan müdafiə naziri Zakir Həsənov Azərbaycan Ermənistanın qat-qat gücü olduğunu bəyan edib. Eyni zamanda Azərbaycanın bu gücünü bugünlərdə daha qabarıq şəkildə göstərəcəklərini deyib. Zakir Həsənov sizcə bu bildirişinlə nələri demək istəyib? Zakir Həsənov bizim müdafiə naziri general polkovnik bu yanaşması ilə onu demək istəyib ki, münaqişənin Azərbaycan tərəfi dinc həllinə sadiqdir və bunu indiyə qədər də məhz diplomatik danışıqlara üstünlük verir. Və eyni zamanda Azərbaycan onun da fərqindədir ki, hər şeyin bir hüdudu var, hər şeyin bir limiti var. Əgər danışıqlar effekt verməzsə, ATƏT-in Minsk qrupunun apardığı danışıqlar heç bir nəticəyə gəlməyəcəyi təqdirdə, bu halda BMT nizamnaməsinin Anşikon Ermənistan da tərəfi qəbul edib. Nizamnaməsinin 51-ci maddəsində qeyd olunur ki, ərazisi təcavüzə məruz qalan dövlətin fərdi və kollektiv müdafiə hüququ var. Biz ondan istifadə edib, deməli, torpaqlarımızı hərbi yolla geri qaytarma hüququnu özümüzdə saxlayırıq. Həm də Zakir Həsənov, müdafiə nazirinin bu fikirlərini həm də o reallıq fonunda səslənir ki, bu günlərdə bilirsiniz ki, Avropa Şurası Parlament Assambleyasının Siyasi Məsələlər Komitəsi cənab Robert Olterin hesabatını qəbul edib. Həmin hesabat Azərbaycan Respublikasının işğal altındakı Dağlıq Qarabağ və ətrafındakı rayonlarda gərginliyin artması ilə bağlı bir hesabatdır. Və həmin hesabatda konkret olaraq Ermənistan işğalçı dövlət kimi elan edilir. Dağlıq Qarabağ və ətrafındakı rayonların işğal altında olduğu qeyd olunur və bu torpaqların Azərbaycan ərazisi olduğu vurğulanır və erməni işğalçılarının həmin işğal zonasından öz qoşunlarını çıxarmasına bir çağırış öz əksini tapıb. Və bu reallıq fonunda görün nə baş verir? ATƏT-in Minsk qrupunun Amerikalı həmsəri James Warlick bəyanatla çıxış edir ki, deməli, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı hər hansı bir hesabat, hər hansı bir bəyanat, hər hansı bir məruzə edilərkən mütləq ATƏT-in Minsk qrupu ilə məsləhətləşmək lazımdır. Yəni, faktiki olaraq ATƏT-in Minsk qrupu, onun rəhbərləri başda Birləşmiş Ştatlar olmaqla AŞPA-nın Siyasi Məsələlər Komitəsinin qəbul etdiyi sənəddən xoşu gəlməyib, acığı gəlib, onu qəbul etmək istəmir.
Belə olan reallıqda biz ATƏT-dən onun Minsk qrupundan problemin həllini gözləyirik. Məsələ belə yanaşmalara görədir ki, 92-ci ildə yaranmış bir təşkilat 23 il üstündən ötüb münaqişənin həlli ilə bağlı bir addım da irəli ata bilməyib. Geri addım var. Məsələn, bu yaxınlarda Ermənistan prezidenti Sarkisyan bəyanatla çıxış etdi ki, Dağlıq Qarabağ Ermənistan ərazisidir, onun tərkib hissəsidir. 23 illik danışıqlardan sonra bu ifadəni Ermənistan prezidenti işlədir, amma həmsərlərin isə bununla bağlı heç bir mövqeyi yoxdur. Bak, bu reallıqda təbii ki, münaqişənin həlli ilə bağlı dinç həlli yolları tükənmiş olur, azalmış olur. Hesab edelim ki, Cənab Nazirin də çıxışına, bu sərt bəyanatına, bu dediyim reallıqlar və digər reallıqlar fonunda qiymət vermək lazımdır. Və bu, Ermənistan tərəfə, ona himayədarlıq eləyən tərəflərə çox ciddi ismarışdır. Münaqişənin hərbi yolla həllini biz istəmirik, biz dinç həllinə sadiqik. Amma nə edək ki, yəni o həll yolu effekt vermədiyi təqdirdə münaqişənin hərbi yolla həll etməkdən başqa vasitə qalmır. İmam əm, son olarak istərdim bu məsələyə toxunasınız. Qeyd etdiniz ki, Avropa Şurası Parlament Assambleyası Siyasi Komitəsi belə bir Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərinin azad edilməsi qərar qəbul edib. Bu, Sergey Lavrovun Ermənistana səfəri zamanı səfərinə təsadüf edildi. Sizcə bu təsadüf edilmi, yoxsa biz həqiqətən də artıq Dağlıq Qarabağ münaqişəsinin həllində müsbət addımları görməkdəyik? Bəli, müsbət addımlar dedikdə, məsələn, AŞPA-nın məlum bu siyasi məsələlər komitəsinin bu qətnaməsi çox mühüm bir qətnamədir. Ermənistanda bu çox böyük bir ajiyataja səbəb olub, çox böyük narahatlığa səbəb olub. Ermənistan tərəfi ondan qorxur ki, bu bir presedent ola bilər, bir nümunə ola bilər. Bu günləri AŞPA-nın məlum komitəsi bunu qəbul etdi. Yanvar ayında AŞPA-nın məlum olduğu kimi qış sessiyası başlayır. Və qış sessiyasında plenar iclasında da bu qəbul edilsə, bu Ermənistan üçün bunu bir faciə kimi qarşılayırlar ki, bu nəticədə bir presedent yaradır, nümunə yaradır. Sabahları AŞPA-nın bu yanaşmasını BMT-də təkrarlaya bilər, başqa təşkilatlar da bundan təkrarlaya bilər. Yəni bir nümunə vermiş olar beynəlxalq hüquqa. Ona görə çox bundan narahatdırlar. O ki, qaldı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun səfərinə. Yeri gəlmişkən Sergey Lavrov da münaqişə ilə bağlı danışanda belə bir ifadə işlətdi ki, ayrı-ayrı müstəvilərdə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövqelərin ortalığa qoyulması bu düzgün addım deyil. Yəni, başqa müstəvilərdə, tutaq ki, AŞPA müstəvisində buna baxılmasının Lavrov əli ehtiyarı olduğunu çıxış etdi. Yəni, fikir verirsiniz, həmsədr dövlətlərdən Birləşmiş Ştatlar da Rusiyada eyni mövqədən çıxış edirlər. Mövqə isə belədir ki, ATƏT onun Minsk qrupu çərçivəsində münaqişə həllini tapmalıdır. Axı, həllini tapa bilmir. Bax, bu reallı bizi narahat edir. Tapmaq söhbəti gedir, nəticə yoxdur. Nəticə yoxdur, bəs kimdir günahkar? Bu sualın da cavabı verilmir. Hələ bugünə qədər 3 həmsədr dövlət bir dəfə də Ermənistanın işğalçı dövlət ifadəsini işlətmirlər. Nəinki işlətmirlər, hətta qondarma Dağlıq Qarabağ Respublikasının hər 3 həmsədr dövlətdə daimi nümayəndəliyi fəaliyyət göstərir. Bu faktiki səfirlik funksiyasını həyata keçirir. Baxın da belə olan vəziyyətdə münaqişənin həlli beləcə dalana dirənmiş olur. Bu nöqtəyi nəzərdən hesab edirəm ki, Sergey Lavrovun səfəri gedişatında da belə bir mövqeyinin səslənməsi bu faktiki olaraq həm də Rusiya tərəfinin ATƏT-dən başqa digər müstəvidə münaqişənin həllini görməmək istəməsinin bir ifadəsidir. Yalnız ATƏT müstəvisində həllini tapmalıdır, amma ATƏT-in də fəaliyyəti ona gətirib çıxarıb ki, o münaqişəni həll etməyib. O münaqişənin müharibəyə çevrilməsinin qarşısını alıb. Və bugün haqlı olaraq Azərbaycan cəmiyyətində belə bir fikir formalaşıb ki, ATƏT-in Minsk qrupu bu münaqişəni həll etmək məsələsi ilə məşğul deyil. ATƏT-in Minsk qrupu bu münaqişənin müharibəyə çevrilməsinin qarşısını almaqla məşğuldur. Niyə müharibəni istəmir? Ona görə ki, onların özlərinin maraqlı olduğu layihələr var. Həmin layihələrdən enerji layihələri var, böyük qazanc əldə edirlər və çalışırlar ki, bu status quo vəziyyəti qorunub saxlansın. Baxmayaraq ki, dəfələrlə ATƏT-in Minsk qrupunun həmsədrləri, ATƏT-in Minsk qrupuna rəhbərlik edən dövlətlərin başçıları dəfələrlə qeyd ediblər ki, bu status quo vəziyyəti qəbul edilməzdir. Deməli, bir yandan qəbul edilməzdir deyirlər, digər yandan da AŞPA, onun siyasi məsələlər komitəsi çox obyektiv, beynəlxalq hüquqa söykənən qətnamə qəbul edir. Onu bunlar qəbul etmək istəmirlər. Əksinə, ittiham edirlər AŞPA-nı. Deməli, nədən xoşları gəlmir? Həmin qətnamədə yazılıb ki, Azərbaycanın işğal altındakı Dağlıq Qarabağ.
Onlar Dağlı Qarabağı Azərbaycanın işğal olmuş ərazisi deməyə saymırlar. Orada yazılıb ki, Azərbaycanın Dağlı Qarabağın ətrafındakı işğal olunmuş digər əraziləri. Deməli o 7 işğal olmuş rayonu da onlar hazırsa işğal olmuş ərazi saymırlar. Bax buna görə də bu münaqişə həllini tapmır. Amma bu məsələdə Cənab Prezidentin, Prezidentimiz İlham Əliyevin dəyişməz qətiyyətli mövqeyi var. Heç bir zaman deməli, Dağlı Qarabağın müstəqilliyi danışıqların predmeti olmayıb və olmayacaqdır. Ən yüksək status biz ona muxtariyyət status verməyə Azərbaycan hazırdır. Və biz bəli dinc həll yoluna sadiqik. Lakin bu dinc həll yolu effekt verməyəcək təqdirdə, doğrudan da danışıqların perspektivi olmayacaq təqdirdə və bu ölkə siyasi rəhbərliyinə tam aydın olduqdan sonra ki, danışıqlar aparmağın mənası yoxdur. Bu halda biz digər yola, yəni hərbi yolla münaqişəni həll etmək yolunu seçməyə məcbur olacağıq. Bu bizim istəyimiz deyil. Ermənistanın tutduğu məlum mövqeyi, həmsədrlərin tutduğu mövqeyi, beynəlxalq ictimaiyyətin laqeyd mövqeyi bu reallığı sadəcə şərtləndirə bilər. İmam əmim, suallarımız bu qədər. Təşəkkür edirik. Çox sağ olun. Siz də sağ olun ki, dəvət etdiniz və çox belə vacib məqamları, deməli, sual ki, mənə irəli sözünüz. Təşəkkür edirəm. Bəli, dəyərli tamaşaçılar, daha bir maraqlı mövzu ətrafında qonağımızla müzakirəmiz başa çatdı. Xatırladaq ki, studiyamızın bugünkü qonağı siyasi elmlər doktoru, Prof. Elman Nəsirli idi. Sağ olun, salamat qalın.